Real televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Artık Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, Rusiya Federasiyasının prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında görüş keçirilməkdədir və görüşdə ilk öncə çıxış edən Rusiya Federasiyasının prezidenti Vladimir Putin qeyd etdi ki, onun dəvətini qəbul edib Moskvaya gəldikləri üçün hər iki ölkə liderinə minnətdardır. Bundan əlavə Vladimir Putin qeyd etdi ki, 2020-ci il 9 noyabrda əldə olunmuş razılaşma ardıcıl olaraq həyata keçirilir. Vladimir Putin həmçinin nəzərə çatdırdı ki, görüş çərçivəsində blokadanın qaldırılması, sərhədlərin açılması, ticari iqtisadi əlaqələr də müzakirə olunacaq və Rusiya Federasiyasının prezidenti hazırda regionda olan vəziyyəti stabil adlandırdı və nəzərə çatdırıldı ki, bu görüşdə həmçinin Rusiya sülh məqamlarının da fəaliyyəti müzakirə olunacaq və görüş çərçivəsində Rusiya Federasiyasının prezidenti Vladimir Putin qeyd etdi ki, bundan əlavə, bundan sonra görüləcək işlər barədə işçi qrup yaradılacaq və bu işçi qrupa Ermənistan, Azərbaycan və Rusiyanın baş nazirləri rəhbərlik edəcək və bu işçi qrup Qarabağda bərpa işləri ilə bağlı fəaliyyəti də nizamlayacaq və bu işi nəzarətdə saxlayacaqlar. Qeyd edim ki, görüş yerli vaxtla saat 14:20-də başladı və hazırda görüş davam etdirilir və görüşdən sonra Rusiya Federasiyasının prezidenti Vladimir Putin həm Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, həm Ermənistanın baş naziri Nikol Paşinyanla da təkbətək görüşü nəzərdə tutulub və görüşün sonunda mətbuat üçün yazılı açıqlama veriləcək. Və qeyd edim ki, bu görüş barədə daha ətraflı məlumat əldə etmək və görüşün nəticələri barədə bilmək üçün realı izləməkdə davam edin.